Salam aleyküm bu aziz. Bugün gidersiniz dedi bizi tenglemelen yetişi devam edemizi. Bugün indi bize normalum kemay üçünü tapamızı. Normalum kemay üçünü tapış. Kemay üçünü tapamız. Normalum kemay üçünü tapış. Demek tenglemede olden yetib o'tganimizda x ko'pincha normalum sonunu bildiradi. Yoki tenglemeli ilgizini bildiradi. Lekin masalan x bu ixtiyoriy raqam, ixtiyoriy harf. X o'rniga ko'pincha y harfi ham ishlatiladi. Tenglamada x bu x deb o'qiladi. X bu y deb o'qiladi. Y. X, x, y. Demak, masalan, tenglamamiz quyidagicha ko'rinishda berilgan bo'lsa. X ayrilgan 4 teng 12. Demak, oldin aytib o'tganimizdek, biz har doim x masalan tenglamaning chap tarafida faqat noma'lum harfni qoldirishga har doim harakat qilishimiz kerak, intilishimiz kerak. Bu degani ushbu -4 dan voz kechishimiz kerak, to'g'rimi? Demak, ushbu 4 dan voz kechishimizni nima qilishimiz kerak? Buni 0 ga aylantirishimiz kerak. Tushunarli, 0 ga aylantirish uchun bizga 4 qo'shishimiz kerak. -4 +4 va 10 tarafga 4 ni qo'shishimiz kerak. Tushunarli? -4 +4 mana ikkita qarama-qarshi ishoraga ega bo'lgan bir xil natural son bo'ladigan bo'lsa, bir xil son bo'ladigan bo'lsa, ularning yig'indisi 0 ga teng. Masalan, 2 ayrilgan 2 bu 0 ga teng, to'g'rimi? Lekin -2 plus mana ushbu 2 ni ishorasi nima? Aslida plus, to'g'rimi? Lekin biz agar plus birinchi keladigan bo'lsa, odatda yozmaymiz. Lekin ko'rib turganimizdek 2 2, lekin qarama-qarshi ishora. Shuning uchun yig'indi 0 ga teng. Xuddi shunaqa. -4 bor, shuning uchun +4 qo'shamiz. Bu yerga ham +4 qo'shamiz va 0 ga aylanadi. Demak, tenglamaning ildizi 16 ga teng. Tushunarli, haqiqatdan 16 dan 4 ni ayirsak 12 hosil bo'ladi. Tushunarli? Masalan, agar qo'shiluvchini topmoqchi bo'lganimizda biz aytib o'tgandik, x qo'shilgan 3 teng 11 bo'lgan bo'lsa, mana bizda +3 bor, to'g'rimi? +3 ni 0 ga aylantirish uchun -3 yozishimiz kerak, to'g'rimi? Ikkita qarama-qarshi ishoralik. Bu yerga ham -3 ni yozamiz. 0 bo'ladi. X 8 ga teng bo'ladi. Haqiqatda 8 ni 3 ga qo'shsak 11 chiqadi. Tushunarli? Demak, bu noma'lum kamay uchini topishida endi keyin endi bo'lsa noma'lum ayriluvchini topishga harakat qilamiz. Noma'lum ayriluvchini topish. Demak, noma'lum ayriluvchini topish qanaqa bo'ladi? Masalan, quyidagi ko'rinishda berilgan bizda tenglama bor bo'lsin. 5 ayrilgan y deb ataylik. Endi noma'lum sonimizdan x deb atasak ham bo'ladi, y deb atasak bo'ladi, farqi 1. Agar bunaqa ko'rinishda berilgan bo'lsa, unda nima qilamiz? Agar ushbu ko'rinishda berilgan bo'lsa, bizda demak bizda hozir -y bor, to'g'rimi? Avval bizda hammasi plus edi. Ya'ni masalan x ayrilgan yoki qo'shilgan 3 barobar 8 edi, to'g'rimi? Lekin x ning ishorasi plus. Agar yodimizda bo'ladigan bo'lsa, agar birinchi keladigan ishora plus bo'ladigan bo'lsa, biz ko'pincha yozmaymiz. Lekin agar minus bo'ladigan bo'lsa, unda minusni yozishimiz kerak har doim. Demak, 5 ayrilgan y da bizda y minus ishoraga ega, to'g'rimi? Minus y dedik. Agar ushbu ko'rinishda berilgan bo'ladigan bo'lsa, biz har doim y ko'rinishida yozishni xohlaymiz. Shuning uchun biz nima qilamiz? Bizga y teng ko'rinishi kerak, to'g'rimi? Shuning uchun biz y dan bu tarafdagi y ni o'ng tarafga o'tkazishga harakat qilamiz. Buning uchun 5 ayrilgan y qo'shilgan y bu tarafga ham y ni qo'shamiz, to'g'rimi? Ikkita bir xil y ni qo'shdim ikkala tarafga. Aytib o'tganimdek, ikkala tarafga bir xil sonni yoki bir xil harfni har doim qo'shsak bo'ladi. Demak, bizda -y + y 0 ga aylanadi. To'g'rimi?
Deng, bizdə nə qaldı? Bizdə də qaldı 5, deng, 1, qoşulgan y qaldı, doğrumu? Ana, indi y bizdə də var, doğrumu? Bizə y-ni tapışımıza gerek. Y-ni tapışımıza gerek. Lekin y-ni tapış üçün plus y. Hər daim bizə normalımız, tengləməni ildəsə, hər daim müsbət buluş gerek. Əgər manfi bolu digən bolsa, oldu, manfini, manfidən vaz keçiş gerek. Manfini yoxa çıxı hərəkət qırış gerek. Lekin bizdə də hazır müsbət halı gəldi, doğrumu? 5 qoşulgan, 5 deng 1 qoşulgan y. Lekin 1 xalaqt verir, 1 bizə ki, hazır yoxa çıxı gerek. 1-ni yoxa çıxı üçün, tengləməni 2 ilə tərəfə də, indi 1-ni ayıramızı. Çünki bu 1 müsbət, doğrumu? 1, bu dənəm 1-ni ayırıymızı. Demək, 1-dən 1-ni ayırsak 0, deyəm bizə də 5-dən 1-ni ayırsak 4, demək 4 deng y. Demək, bunu... Əgər tartıbını uzgərtirib əzələyən bəsək, y-ten torgi. Çünərlə, tor ten y, y-ten torgi. Bu düşünəqə qorunuşda yoxsa bolər. Demək, etib otkənim deyə, əgər tenləmə normalım, məsələn, tenləmə verilgən bəsək, normalım uzgərilçilə və malım uzgərilçilə verilgən bolərgən bəsək, etkəndəm, əgər qoşulu üçünü tapış gerək bəsək, bizə ikide tərəfdən, Mənim aşı sonunu ayırıyımız. Çünki bizə ki, x ten gerək. Doğru mu? X ten. X ten digəni, bu a, on tərəfə ki, otuş gerək digən. Şunun üçün, ikdə tərəfdən a-nı ayırıyımızə. B-dən a-nı ayırıyımızə. Demək, a, ikdə qarama qarşı işarə gəyə boyan harflə 0 gəylənədi. Tengləməni ildəzə, bə ayrı tengə teng bolə. Demək, bittə usul var, tengləməni işləşi yana bir usul var. Bu, mənim ki, kopro düşünçəyə, kopro mantıqqəyə, asarra mənim ki, tengləməni yetişdi. Məsələn, uzun, məsələn, tengləməni yetişdikəndə, mən qüydəgi usuldan faydalanım. Hər daim, əgər tengləmə verilgən bəsə, istəgən son verilgən bəsə, Hər daim normalımlarını, mənə x normalımını bittə tərəfdə qaldırım. Və normalımdan ki, cəhələşgən rəqamını işarəsi ki, qarəyəməm deyək, tenləməni, tenlikini qarama-qarşı tərəfə ki, ot qızamam. Və hər daim tenlikini qarama-qarşı tərəfə ki, uzgərdir otkəndə, fəqat işarəni uzgərdirmə, yəni qanaqa. X-ni uzun yazaman, B plus, doğru mu? B plus işarəsi ki, doğru mu? Aldın, səni yazaman, bəyək ot qızmaq üçün. B-ni ot qızamın, ləkin işarəsini qarama qarşı tərəfə uzgərdirəm. Çünərlə, demək, tenləməni ildizə C minus B-gə. Məsələn, əgər məmnaqı qorunuşdə tenləmə verilgən bəsə, 14 bolə digən bəsə, mən normalımı çəp tərəfdə qaldıramın, ten yazamın, mənəm 10-nı 10 tərəfə ot qızamın. Doğru mu? 14 ozı qaladı, 10-nı ot qızamın, işarəsi qanaqı buladı. İşarəsi, bu da plus bu gənə üçün, 30 gənəmiz üçün öz gələdi. İşarəsi, minus ki, öz gələdi. Demək, x-dən, x-nin qiyməti torgə deyək. Demək, tenləməni ildizə torgə deyək. X deyək, torgə. Çünərliyə, xud düşünəqə, əgər ayrılı üçün topmaq üçün bəsə gəm, deyilik, x ayrılgən 28-gə deyək bolə deyək bəsə, hər dəm x deyək deyək azadın, 28-ni özümü yazaman və mənəmamın sonunu, minus 24-ni 10 tərəfə otqızaman, doğru mu? 10 tərəfə otqızaman 24-ni və işarə bu yerdə minus, demək bu yerdə plus qoyamın. Qarama qarşısı ki, uzgərədi xərdan. Demək, x 52-gə deyək. 52-gə deyək. Çünərli, əgər kəmay üçün tapmaq üçün bəsəm, məsələn, 16 ayrılgən x deyək, 7 bolə deyən bəsə. Demək, mən hər daim x-ni bittə tərəfdə qaldırışını xoğalıyma. Doğru mu? X-ni bittə tərəfdə qaldırışını xoğalıyma. Ləki, məndə hazır plus x əməz, minus x var. Uşan üçün, x-ni məyəndə bu tərəfdə otqızamam. 16, 7, x-ni otqızdım, plus. Demək, mən ki, plus x gerək. Əni, əndə 7. Əndə 7-ni otqızamam bu tərəfdə. Çünki normalım xədlər bir tərəfdə bölüş gerək, malım xədlər ikinci tərəfdə bölüş gerək. Farkı yox. Məsələn, əgər 10 tərəfdə normalımla bölüşsün, də çəp tərəfdə malımla bölüş gerək.
agar noma'lum chapda bo'lsa, ma'lumlar o'ng tarafda bo'lishi kerak. Demak, 16, 7 ni o'tkazdim bu yoqqa. 16, 7 ni o'tkazdim. Lekin 7 plus bo'lgani uchun o chap tarafga minus bo'lib o'tadi, teng x ga teng. Demak, 9 teng x. X teng 9. Tushunarli. 9 teng x, x teng 9 deb yozsa bo'ladi. Agar masalan 16 qo'shilgan x teng 25 bo'ladigan bo'lsa, x ni o'zi qoladi. 16 plus, to'g'rimi? Chunki oldida bo'lsa ishorani yozmaymiz-a. Bu yoqqa o'tkazamiz. 25 16 ayrilgan bo'ladi, chunki plus qarama-qarshi ishoraga o'zgaradi. X teng 9. Tushunarli-a? Demak, bu kamayuvchini topish haqida bo'ldi ushbu darsimizda. Kamayuvchi, ayriluvchi va qo'shiluvchini topdik tenglamalardan. O'ylaymanki, darsimizda qiziq bo'ldi va foydali bo'ldi. Keyingi darsimizda, hozircha bilmayman keyingi darsimizda nima haqida bo'ladi, lekin o'ylaymanki, keyingi darsimizda ham qiziq bo'ladi. Shuning uchun keyingi darsimizni ham albatta tomosha qiling. Demak, ushbu dars uchun rahmat e'tiboringizga. Keyingi darsda ko'rishguncha xayr deb qolaman.